Ermənistan qoşunları Zəngilanda da Azərbaycan sərhədçilərinə hücum edib. Bu barədə Haqqınaz Dövlət Sərhəd Xidmətindəki mənbəyə istinadən xəbər verib. Bildirilir ki, Ermənistan hərbiçiləri Kəlbəcər və Rahçın rayonları ilə yanaşı dövlət sərhədinin Zəngilan rayonu istiqamətində hərbi təxribat törətməyə cəhd ediblər. Dövlət Sərhəd Xidmətinin bölmələri bu təxribatların qarşısını qətiyyətlə alaraq erməni hərbi birləşmələrinə güclü zərbələr endiriblər. Ermənistan erməni hərbi birləşmələri ağır itkilər verib deyə məlumatda vurğulanıb.